Salam, hər vaxtınız xeyir olsun. Bugün çox ləzzətli mal əti ilə sousun hazırlanmasını bölüşürəm. Əti öncədən yummuşam. Sous üçün mən mal ətinin həm yumuşaq, həm də sümüklü hissəsindən istifadə edirəm. Əti qazana düzürəm. Ətin üzərinə çıxana qədər su əlavə edib ocağın üzərində qoyuram qaynara düşsün. Qaynara düşdükdən sonra üzərinin kəfini təmizləyirəm. Qapaqla ağzını örtüb ət yumuşalana qədər bişirirəm. Əti yoxluyuram. Çox gözəl yumuşalana qədər bişib. Əti sudan ayırıram. Suyunu isə başqa bir qaba süzürəm. Yemək üçün bir ədəd soğan doğrayıram. Soğanı kərə yağında qovururam. Soğan da bir gözəl qovrulduqdan sonra üzərinə pomidor sosu əlavə edib bunu da 2-3 dəqiqə qovururam. Pomidor sosunun suyu biraz çəkildikdən sonra üzərinə əti əlavə edib ətlə bir yerdə yağa düşənə qədər qovururam. Pomidor tam yağa düşdü, artıq hazırdır. Yemək üçün kartof doğrayıram. Kartofu 2 yerə ayırıram. Kartofu da ətin yanına düzürəm. Üzərinə zövqə görə duz əlavə edirəm. Ətin bilyonunu üzərinə əlavə edirəm. Dibindəki çöküntünü etmirəm. Qapaqla ağzını örtüb kartof yumşalana qədər bişirirəm. Yemək bişdi, artıq hazırdır. Çox ləzzətli, souslu, möhtəşəm bir yemək alınır. Üzərinə də xırda doğranılmış keşniş səpirəm. Bu yeməyin dadına dad çatmaz. Bəs siz necə bu yeməyi sevirsinizmi? Fikirlərinizi bölüşsəniz çox şad olaram. Yeni videolarda görüşənədək sağ olun.